Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Əməkdar artist Nailə İslamzadə Real TV-də qonaq olub. Teleqraf.com xəbər verir ki, o teleaparcıların nitqini tənqid edib. Stat. Televiziya və radio etalondu. Çoxları deyirlər ki, bu belə deyil. Belədir və biz bu həqiqətdən qaça bilmərik. Çünki televiziyalar təbliğat vasitəsidir. Nəyi çox göstərirsən, baxırsan, necə danışırsan, o da təbliğ olunur. Efirə çıxan aparıcı da gəncliyə yaxşı və pis nümunə olur. Özünü necə aparmaq, nədən danışmaq, hansı tərzdə danışmaq və s. Bunlar ayrı-ayrı məsələlərdir. Geyinib gəlir, özünə fikir verir. Amma düşüncə tərzi, təfəkkür aşağı səviyyədədir. Bu da mədəniyyətdir. Nəyə görə biz özümüzü bəzəyəndə buna diqqət edirik? Amma dildəki qüsurları düzəltməyə səy göstərir. Əjdər Ağayev kimi pedagog ekspert var idi. Dili etalon idi. Onunla söhbət etmək insana zövq verirdi. Azərbaycan dilində çox gözəl danışırdı. Tamaşaçı onunla nəsə götürürdü. Fikri belə insanlar verməlidir. Hər kəsin özünün mənliyi, düşüncəsi var. Amma subyektiv fikirlər çox vaxt verilişində televiziyanın da tamaşaçı qarşısında səviyyəsini aşağı salır. Bu bizim hamımızın yaralı yerimizdir. Hərdən harasa zəng edəndə kobud səs eşidirəm. Cavabımda isə onunla axşamınız xeyir, zəhmət olmasa və s. tərzində danışıram. O özünü yığışdırır. Danışıq tərzinə, özünü aparmağına görə insana münasibət göstərilir. Bu çox vacib amildir. Dil mədəniyyəti çox vacibdir. Deyirsiniz ki, səhvlər harda olur? Bunların televiziyada olmaması üçün aparıcılar efirə çıxan insanları diqqətlə seçmək lazımdır. Ana dilimiz bizim milli mənəvi sərvətimizdir. Bizim vətəndaşlıq borcumuzdur ki, bu sərvəti qoruyaq, gələcək nəsillərə doğru dürüst götürək. Statın sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.